Zəlzələ. Arvad, zəlzələ. Tez uşaqları da götür, qaç həyətə. Diqqət, diqqət. Hörmətli 9B-nin sakinləri, sizin hazırda yaşadığınız bu bina plana düşüb və yaxın günlərdə söküləcək. Bu yerdə gözəl bir park salınacaq. Sizə günəşlidə təzə tikilən binada eyni ölçüdə təzə mənzil və ya indi yaşadığınız mənzilin hər kvadrat metrinə görə 1500 manat kompensasiya təklif olunur. Bax, sey, daş düşəcək başımıza. Həzi, sənin bir uşaqlıq dostun var idi, ha, jurnalist. Adı da deyəsən Musadır. Götür ona zəng elə, gör o nə deyir. Hər halda ağıl-ağıldan üstündür. Hə? Hə? Musa, salam qardaş. Salam qardaş, səsini işdə. Yenə nə işin düşüb yadına düşmüşük, necəsən? Nə tər olacam, evimizi sökürlər. Zarafat eləməyə vaxt tapdın? Nə zarafata kişi, sabah icra hakimiyyətindən gələcəklər söküntü, pul, köç məsələsini danışmağa. Mənim belə şeylərdən başım çıxmır. Sən ağıllı adamsan. Bir məsləhətlə görür, nə edək? Bu iş mən girən kovda elə. Özünə yaxşı bir vəkil tut. Qoy o məşğul olsun. Mən vəkil tanıyır, amma kişi. Heç indiyə qədər vəkilin üzünü də görməmişim. Əşi, fikir eləmə dost. Yaxşı vəkil məndə. Bir nəfər tanıyıram. Vəkil deyilə, əcdahadır. Vaxtı ilə mənə də kömək eləyib. Bomba vəkildir. Hakimlər, prokuror var, müstəntiqlər onun adı gələndə tük tökürlər. Sağ ol, ey Musa, sən qardaşsan. O dediyin vəkilin adı nədir bəs? Güləhməd. Əhmədov Güləhməd. Nə? Güləhməd. Güləhməd? Yaxşı olsun, mən gedim qonşularla danışım. Sən də o vəkilə de ki, sabah saat 10-da olsun bizim binanın qabağında. Baş üstə. Güləhməd, Güləhməd, yox bir, Əl-Əhməd.